Azərbaycanın teatr və kino aktrisası, müğənni, Azərbaycan Respublikasının əməkdar artisti Sənubər İskəndərlini daha yaxından tanıyaq. Məlumata keçməzdən öncə kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayaq. Sənubər Sabir qızı İskəndərova 25 oktyabr 1960-cı ildə Bakı şəhərində anadan olmuşdur. 90-cı ildə Əliyev adına Azərbaycan Dövlət İncəsənət İnstitutunun Mədəni Maarif Fakültəsini bitirib. Bir qızı, iki nəvəsi vardır. Sənubər xanım 1989-cu ildə Dövlət Gənclər Teatrının truppasına daxil olmuşdur. 97-ci ildə Azərbaycan Milli Akademik Dram Teatrında çalışan aktrisa teatrın səhnəsində bir çox rolları ifa etmişdir. 2002-ci ildə Azərbaycan Respublikası Əməkdar Artisti Fəxri adına layiq görülmüşdür. 9 may 2012, 2019-cu ildə və 2020-ci ildə və 2021-ci ildə Prezident mükafatına da layiq görülmüşdür. 10 mart 2021-ci ildə Azərbaycan Teatr Xadimləri İttifaqının təsis etdiyi sənətkar medalı ilə təltif olunmuşdur. 24-dən çox film və seriallarda müxtəlif rolları ifa etmişdir.